Mən ətrafımda mənim illərdir, 15 ildir musiqiçi dostlarımız, sənət dostlarımızdan, ifaçılardan da fərq eləmir. Mən həmişə çalışmışam ki, məndən razı getsin. Bacardığım qədər ürəyini açmışam. Yəni onun istəməmişəm ki, gözü qıraqda qalsın. Yəni bunu mən deməyim, bunu məni tanıyan musiqiçilər və Samirgil hər biri deyə bilər. O barədə onların dediyinə görə xanım sənətçilərdə mənim üzərimə yoxdur. İfaçı var ki, bəyləri demirəm, bəylərdə bu hallar çoxdur. Xanımlarda da bəlli bir məbləği danışır. Musiqiçinin, təbii ki, yaxşı musiqiçinin öz qiyməti var. Yəni onun qiyməti yoxdur bəzi anlarda. Amma elə bir şənliyi var ki, mən orada oxuya bilməyəndən sonra o musiqiçiyə heç ehtiyac yoxdur. Müğənnini oxudan musiqiçidir. Bəli, müğənninin arxasında gözəl musiqiçi olmalıdır. Onu anlayan musiqiçi olmalıdır. Və müğənni bəlli məsələdir ki, yaxşı bir qanarara əyləşib orada. Musiqiçi müğənni nə verəcək, qiyməti bilinir. Amma bir şey var, həmişə deyirlər ha, o orada olan bir elin ürəyindən gəlib musiqiçilərə nə mərd deyilən bir şey, onu mən heç vaxt ona əl vurmamışam. Nə olur olsun, nə qədər olur olsun, mən onu uşaqlara halal xoşunuz olsun demişəm.